Baş prokurorluğun əməkdaşları dərman mafiyası quran iki şirkəti ifşa edib. Məlum olub ki, Sanimet və Epidbiomed MMC uzun müddət ərzində mənşəyi məlum olmayan və dövlət qeydiyyatından keçirilməyən dərman preparatlarını ölkəyə gətirərək satışını təşkil ediblər. Bundan başqa dövlət və özəl müəssisələrdə çalışan 100-ə yaxın həkimlə razılaşaraq müalicə üçün müraciət etmiş çoxsaylı xəstələrə yalnız həmin dərmanların və zərurət olduğundan daha çox həcmdə təyin olunmasına nail olublar. Həmçinin idxal etdiyi dərmanların bu cür qanunsuz yolla küllü miqdarda satılmasını da həyata keçiriblər. Adı çəkilən şirkət rəhbərləri həkimləri şirinlikləndirmək üçün fənd də axtarıb tapıblar. Şərif, siz gedin buyur, natiqlə, qəşək növbət edin ha. Deyin, doktor, bəri baş, bağaz. Deyin, doktor, progesteron növbətini bağlamağa gəlmişəm. Orada onu ölkədin, fülkanazolu ərarbat, paçqayla gəlsin, nömrə yediyin, onu ölkədin ona. 1000 manat bana verə, o 100 eləyəcək. Al, qardaş, al. Gedə bir yerdə bir. Ha, gedin bir yerdə bir. Ha, qəşək bir şeydir o. Sana gönül verəcək. Ya, bu ayın axırına denən, ben bilmirəm. 100, ben verəm. Bu ayın axırına denən, indən belə də fark tapar. Direş ondan o adam sənə ayı bir 200 lira bak. Öz onun alınması, bütün əkimlərin fəxtələrini daha yaxşı olun ki. Qəşəyəm. 1000 manat verirsə, ha, 100 tane yazar. Hə, yazar. Hə, o elə tanışmış oldu. Yetti. Axtarış nəticəsində 38 min manat dəyərində 37 adda 15385 qutu dərman preparatları aşkar edilib və dövriyyədən çıxarılıb. Adı çəkilən şirkətlərin rəhbərlərinə qarşı cinayət işi də açılıb. Fakt, indi bir neçə məsələni gündəmə gətirir. Bu qədər dərman necə olub ki, Azərbaycan ərazisinə heç kimin xəbəri olmadan gətirilib. Məsələ ilə bağlı Dövlət Gömrük Komitəsi ilə əlaqə saxladıq. Komitədən Real TV-yə belə açıqlama verildi. Ölkə ərazisinə gətirilən bütün mal və nəqliyyat vasitələri, o cümlədən dərman preparatları qanunvericilikdə nəzərdə tutulan müvafiq sənədləri yoxlanıldıqdan və həmin sənədlər qanunvericiliyin tələblərinə cavab verdiyi təqdirdə gömrük rəsmiləşdirilməsindən keçirilərək idxalına icazə verilir. Sorğunuzda nəzərdə tutulan faktla bağlı isə istintaq aparıldığından müvafiq açıqlamada yalnız istintaq başa çatdıqdan sonra verilə bilər. Səhiyyə Nazirliyindən isə dövlət müəssisələrində həkimlərin dərman firmaları ilə sövdələşməsinin qadağan olunduğu bildirildi. Dərman mafiyası isə həm özəl, həm də dövlət müəssisələrində çalışan həkimlərlə işbirliyinə giriblər. Hər halda Baş Prokurorluğun rəsmi açıqlamasında belə deyilir. Səhiyyə Nazirliyi bu faktın araşdırılacağını və istintaq bitdikdən sonra dövlət müəssisələrində çalışan həkimlərə məhz bu məsələ ilə bağlı nəzarət mexanizminə yenidən baxılacağını da dedilər. İndi keçək digər məsələyə. Allah şəfa versin. Amma bəzən şəfa tapmaya bilərsiniz. Ona görə də nə etmək lazımdır? Şəfa axtardığınız dərmanların mütləq keyfiyyətinə fikir verməlisiniz. Əvvəlcə onu deyim ki, qanunvericiliyə əsasən Azərbaycana gətirilən və Səhiyyə Nazirliyi tərəfindən qeydiyyatdan keçən bütün dərman vasitələrinin içliyi Azərbaycan dilinə tərcümə edilməlidir. Əgər aldığınız dərmanın içliyi Azərbaycan dilinə tərcümə edilməyibsə, həmin dərmanların keyfiyyətinə də heç kim zəmanət vermir. Bəs reallıq nə deyir? Gün ərzində bax, maraqlıdır. Sizin bu aptekdən ən çox hansı dərmanlar, yəni hansı xəstəlik əleyhinə olan dərmanlar istənilir, alınır? Ən çox hava ilə əlaqədar olaraq baş ağrı dərmanları bizdən daha çox alınır və mövsüm dəyişməsi ilə əlaqədar olaraq qrip üçün daha çox müraciətlər olunur. Sizdən gəlib dərman alan elə bir insan olurmu ki, sonradan qayıtsın desin ki, bu dərman mənə təsir eləmədi? Əlbəttə ki, olur. O, hər bir aptekdə olur, bəli olur. Bəs yaxşı, aça bilərsinizmə bu dərmanın içərisində baxaq görək, Azərbaycan Səhiyyə Nazirliyi onu təsdiqləyib, yoxsa yox? Bəli, baxın, gördüyünüz kimi, burada rus dilində də və belə fırladırıq, artıq Azərbaycan dilində bunun yəni qəbul qaydası, göstərişləri, əks göstərişləri, farmakodinamikası, hər bir şey artıq farmakoloji xüsusiyyətləri, hər bir şeyi, formulası, tərkibi, hər bir şeyi Azərbaycan dilində artıq yəni ki, məlumatlı tərcümə edilmişdir. Məsələn, gəlin bax, götürək, burada bir dərman var, bu dərmanı. Hı-hı. Və açaq bunun içərisini.
Və yoxlayaq görək, məsələn, bu dərman keçibmi Səhiyyə Nazirliyi tərəfindən? Hər halda keçəndə onun içərisində Azərbaycan dilində tərcüməsi olur. Yox, daha doğrusu Azərbaycan dilində və bir tərəfi Azərbaycan dilində, bir tərəfində isə rus dilində tərcüməsi var. Məsələn, baxaq yoxlayaq. Bəli, bu Azərbaycan dilində tərcümə olunan hissədir operatorumuz. Götürsün yaxından. Və bundan başqa, ştrix koddan başqa və içərisində olan bu tərcümə edilmiş vərəqədən başqa digər bir yolu varmı ki, dərmanın orijinal olduğu, yəni dərmanın saxta olmadığı bilinsin? Dərmanların üstündə gördüyünüz kimi qalaqrama da var. Bu hər hansı bir qalaqramadan da onun orijinal olmağını bilmək olar. Bəs yaxşı, elə olurmu ki, gün ərzində bax, hər hansısa bir alıcı dərmanı alır, sonra iki gündən sonra gətirir, deyir ki, təsir eləmədi mənə? Bilirsiniz, bəzi dərmanların milliqram söhbəti var da, qramları var. Ola bilər, məsələn, o təyinatda az dozadan istifadə olunub, hər hansı bir dərman ona təsir eləməyib. Yəni, ancaq elə ola bilər. Yoxsa gələn dərmanların, hal-hazırda aptekdə olan dərmanların yəni xəstəyə təsir göstərməsi mümkün deyil. Əgər düzgün istifadə olunursa, düzgün riayət olunursa, hər halda təsir göstərir. Dərmanların əksəriyyəti hansı ölkədən gətirilmiş dərmanlardır? Dərmanların əksəriyyəti hər bir ölkə var. Almaniya var, Türkiyə var, Rusiya var, Rumuniya var. Daha çox hansı təşkil edir? Hansı ölkədən gətirilmiş dərmanlar? Çox Türkiyə. Dərmanların təsiri ilə bağlı əczaçılara ünvanladığım suallar isə əbəs yerə deyildi. Yayılan bir sıra video görüntülər dərman vasitələrinə etibarın azalmasına səbəb olub. Смотрите, я открываю. Достаю, смотрите. Это я это пила. Həqiqətən dolu qablarda boş kapsullar satılır. Çünki həmin vasitənin içində toz şəklində deyil, jelə şəklində ola bilən təsir edici maddə. Ola bilər jelə şəklində də yapışır kapsulun digər divarına. Ona görə hamı gözləyir ki, həmin kapsulasızlıqda toz şəklində olan bir maddə aşkar olunca, gözə görsəncə. Amma əslində elə deyil. Orada jelə şəklində olan maddə olur, o kapsulun divarına yapışır. Bax, sizə belə bir şikayət gəlir ki, məsələn, mən falan dərmanı aldım, o heç bir nəticə vermədi və siz dərhal müdaxilə edib yoxluyursunuzmu həmin dərmanların tərkibini yenidən? Əgər dərman bizdə dəfələrlə olub ki, vətəndaş müraciəti əsasında dərman vasitəsindən şikayət olub, həmin dərman vasitəsini yoxladıqda həmin təsir edici maddənin miqdarının normada olduğu aşkar edilmişdir. Ola bilər ki, individual fərdi yanaşılma olmalıdır. Hər xəstəlikdə individual olaraq dərman seçimində daha dəqiq olmaq lazımdır. Başqa bir məsələ Azərbaycana gətirilən və laboratoriyada yoxlanılan dərmanlarla bağlıdır. Azərbaycana gətirilən dərmanların keyfiyyəti necə yoxlanır? Azərbaycan Respublikasına daxil olan dərman vasitələri, yəni gündəlik idxal ərzində Respublikaya idxal olunarkən digər orqanların və gömrük orqanlarının iştirakı ilə və həmçinin də bizim mütəxəssislərin iştirakı ilə həmin dərman vasitələrində nümunələr götürülərək bizim mərkəzə təqdim olunur və bizim mərkəzimizdə, bizim mərkəzin laboratoriyasında analiz edilərək onların keyfiyyətinə uyğunluğu yoxlanılır. Gəlin götürək bu ilin ilk 3 ayını. Nə qədər keyfiyyətsiz dərman aşkarlayıb sizin laboratoriya? Bu ilin 3 ayını nəzərə alsaq, 2-3 adda belə mövcud idi dərman, yəni keyfiyyətində müəyyən şübhə doğuran məqamlar var idi. Həmin preparatlar aşkar edilərək saxlanılmışdı. Azərbaycana hansı ölkələrdən dərmanlar gətirilir? Yəni ilk 5-lik desək. İlk olaraq biz Azərbaycan Respublikasına ən çox Avropa ölkələrindən dərman vasitələri daxil olur. Ən çox 50%-ə yaxın, 50%-dən yuxarı Avropa istehsalı olan dərman vasitələri idxal olunur. Sonra Rusiya var, digər ölkələr də mövcuddur ki, onlardan da Azərbaycan Respublikasına dərman vasitələri daxil olur. Və sonda maraqlı bir statistika. Dünya əhalisinin dərmanlara xərclədiyi pul. Əgər 2010-cu ildə dünya üzrə dərmanlara 887 milyard dollar pul xərclənirdisə, 2022-ci ilə qədər əczaçılıq bazarında xərclənən pul 1,4 trilyon dollardan çox olacaq. Hazırda dünya üzrə ən böyük regional supermarket Şimali Amerikadır.